Birləşmiş Ştatlar hazırda Kişinyov, Kiyev və Baltikyan ölkələrə müdafiə nazirliklərinə müşavirlər göndərməyə hazırlaşır. Bu barədə Qərb mediası məlumat verib. Məlumatda prosesin əsas məqsədinin həmin ölkələrin ordu standartlarını Rusiya modelindən uzaqlaşdırmaq olduğu bildirilib. Bu məsələyə Kremlin hansı reaksiya verəcəyi maraqlıdır. İzləyək. Birləşmiş Ştatlar, Ermənistan, Moldova, Ukrayna və Baltikyani ölkələrə hərbi məsləhətçilər göndərir. Bu barədə Intelligence Online nəşri məlumat yayıb. Diqqət çəkən məqam prosesin həmin ölkələrin Ağ Evdən tələbi əsasında həyata keçirilməsidir. İddialara görə Amerikalı müşavirlər sözgedən ölkələrin nazirliklərini Birləşmiş Ştatların qurumlarına uyğunlaşdırmalı və onları Rusiya modelindən uzaqlaşdırmalıdırlar. Ekspertlər hesab edir ki, ölkələri bu addımı atmağa sövq edən əsas səbəb Moskvadan gözlədikləri təhdidlə bağlıdır. Amerika Birləşmiş Ştatlarının məlum addımının arxasında bu və ya digər ölkəni, yəni Ermənistanı və yaxud da Moldovanı hərbi cəhətdən gücləndirmək məqsədi dayanmır. Söhbət Ermənistanı Qərb standartlarına uyğun ordu ilə təmin etmək üçün müvafiq təlimlərin keçirilməsi və yaxud da yeni standartların tətbiqindən də ibarət deyil təkcə. Yəni, bu gündə Amerika Birləşmiş Ştatlarının strateji hədəfi ayrı-ayrı regionlarda Rusiyanın təsir imkanlarını azaltmaq və nəticə etibarilə Rusiyadan boşalacaq yeri tutmaqdan ibarətdir. Müşavirlər sözgedən dövlətlərin ordularına tədarük edilən silahlara da nəzarət edəcəklər. Bu istiqamətdə məsləhət xidməti də göstərəcəklər. Siyahıda Ermənistanın da yer alması onun Rusiyanın orbitindən uzaqlaşmaqda qərarlı olduğunu göstərir. Qərbin çətiri altına sığınan rəsmi İrəvan ordu sistemini də NATO standartlarına çatdırmağı hədəfləyir. Ermənistanda hərbi bazaları olan Kremlin bu gedişlərlə səssiz qalmayacağı gözlənilir. Ermənistan və Birləşmiş Ştatlar arasında hərbi əməkdaşlığın getdikcə genişlənməsi və dərinləşməsi ilə bağlı əlbəttə öncədən də vurğulanmışdı və xüsusilə deyək ki, son dönəmdə bunun daha intensiv xarakter alması və Ermənistan ordusunun məhz sırf NATO standartlarına uyğunlaşdırılması ilə bağlı Birləşmiş Ştatlar və eyni zamanda Fransa hərbiçilərinin də iştirak edəcəyi bir plan mövcud idi və artıq onlar həyata keçirməyə başlayır. Və elə hesab edirəm ki, Rusiyada hal-hazırda düzdür, Rusiya-Ukrayna müharibəsi fonunda bir az bu məsələlərə ciddi reaksiya verməsə də, elə hesab edirəm ki, bundan bağlı da fəaliyyət göstərəcək. Qeyd edək ki, son aylarda Baltikyan ölkələrdə, o cümlədən Moldova və Ermənistanda qərb dairələrinin mövqeyinin gücləndiyi, bununla da anti-Rusiya apavasının artdığı müşahidə olunur. Qərb həmin ölkələri inandırmağa çalışır ki, Rusiyanın Ukraynadan sonra növbəti hədəfi məhz adı çəkilən ərazilər ola bilər.